Salam əziz dostlar, xoş gördük sizləri. Bugün iki otaqdan ibarət. Demək, ev satışa çıxartmışıq. Bu evlə yanaşı satılan evlərdən qiymətinə görə, hündürlüyü yerinə görə və genişliyinə, kvadratına görə digər bütün evlərdən fərqlənir. Bu evi hazırda elə bir qiymətlə bazara çıxartmışıq ki, bazarda qalmasın, satılsın, tez satılsın. Yəni, məqsəd budur. Ev sahibi gözləmək istəmir. Yəni evin qiymətini baha qoysun, 2 ay, 3 ay gözləsin. Qətiyyən bu fikirdə deyil. Sırf satmaq niyyəti var. Bax burada evin mətbəx hissəsidir. Gördüyünüz kimi mətbəx mebeli hazır qurulu şəkildə. Ev hardasa 6-7 daş kürsüdə tikilib. Xırdalan şəhərində Avpark yaşayış kompleksinin hardasa 300-350 metr məsafəsində yerləşir demək. Burada da evin gördüyünüz kimi geniş belə bir yataq otağı. Dostlar, siz öz mülklərinizin, evlərinizin, kommersiya əmlaklarınızın alışında, satışında və yaxud da ki icarəsində bizimlə əlaqə saxlayın. Biz sizlərə köməklik göstərək, əmlak işlərində sizə öz təcrübəli komandamızla birlikdə seçiminizi asantılaşdıraq. Burada da evin bax belə bir həyəti. Qaz, su, işıq hər biri daimidir. Mərkəzi kanalizasiya sistemi var. Bu evin kosmetikasına, çölünə, içinə, hər ikisində birlikdə 1000 manat xərclənsə çox əla da bir evdir. Yəni, qiymət də 28.500 manatdır. Bax, bu gördüyünüz ev üçün cəmi 28.500 manat pul tələb olunur, yəni hal-hazırda. Dostlar, qiymət də bildiniz. Sağ olun, salamat qalın.